Teoman Bey, baş veren bu hadisəyə dair sizin münasibətinizi bilmək istəyərdik. Xüsusilə də Şuşada Azərbaycan və Rusiya hərbçilərinə qumbara atılmasına münasibətinizi öyrənmək maraqlı olardı. Çünki bilirik ki, artıq Azərbaycan və digər ölkələr regiona sülh gətirməkdə maraqlıdırlar. Elə bir gün öncə də Türk Şurası bu istiqamətdə öz fikirlərini söylədi və dedilər ki, artıq regiona iqtisadi inkişaf gətirmək lazımdır, inkişafına nail olmaq lazımdır. Amma digər tərəfdən yenə də biz belə hadisələrlə üzləşirik. Həmin terrorçuları necə zərərsizləşdirə bilərik indiki mərhələdə? Təbii ki, aydın məsələdir. Biz bunu dəfələrlə vurgulamışdıq ki, yəni müharibə bitdiysə, yəni müharibənin o qaynar fazası bitdikdən sonra ikinci bir müharibə başlayacaq. Bu da təbii ki, artıq demək olar ki, bu hibrid müharibəsi olacaq. Burada həm informasyon, həm təxribat xarakteri müharibə olacaq. Diaspora tərəfindən hücumlar olacaq Azərbaycana qarşı. Yəni, sözün bir mənasında desək ki, Ermənistan rahat oturmayacaqdır. İndi bu məsələlərdə Qarabağ mövzusuna qayıdanda, buradakı ermənilərin, bu qanunsuz silahlı qüvvələrin, bu bandaların bu fəaliyyəti ilə bağlı, biz bunu bilirdik ki, döyüş atəşkəs bağlanından sonra, ara sakitləşəndən sonra bunlar bu təxribat addımları atacaqlar. Çünki bilirsiniz ki, böyük qüvvələr var ki, hansılar ki, maraqlıdırlar ki, Azərbaycanda, yəni xüsusən də Qarabağ bölgəsində bu sabitlik olmasın, vəziyyət burada daha da getdikcə gərginləşsin. Çünki burada sırf erməni məsələsi deyil, yəni o beynəlxalq qüvvələrə ermənilərin taleyi bir o gedən də maraqlı deyil. Burada əsas xüsusi onların öz maraqları var. Burada ən çox vacib məsələlərdən biri Rusiya faktorudur. Rusiyanın sülh məramlarının buradakı iştirak etməsidir, buradakı dislokasiya olunması məsələsidir. Burada daha çox yəni üçüncü tərəfin, üçüncü qüvvənin Ermənistan tərəfindən diktə olunub və burada vəziyyəti daha da gərginləşdirmək məsələsi bu açıq-aşkar yəni gündəmdədir. Biz bunu daimi görürük. Bunu biz görürük çünki onların siyasiləri tərəfindən, digər rəsmiləri tərəfindən dəfələrlə açıqlanıbdır ki, Qarabağda sülh məramları, qüvvələri azalmalıdır, onların kontingenti sayı azalmalıdır. O 50-50, ən azından 50-50 olmalıdır. Skandinaviya ölkələrinin oradakı, bunların öncədən fikirləri buydu ki, Skandinaviya ölkələrinin o sülh məramlı qüvvələri burada yerləşdirilsin, sırf Rusiyadan yəni ibarət olmasın. Təbii ki, yenə qeyd edirəm, burada çox böyük maraqların, qüvvələrin burada toqquşma məsələsi var. Ermənistan tərəfindən bu törədilən bu təxribat xarakterli əməllər birinci dəfə deyil və bir neçə gün öncə də bilirsiniz ki, Şuşa şəhərində bizim dövlət səviyyəsində tədbirlər dövrü zamanında da atəş açıldı. Xüsusilə onların o təxribat qüvvələri tərəfindən şəxsi vətəndaşlarını öldürdülər ki, yəni vəziyyəti daha da gərginləşdirsinlər. Bir daha dünya müşahidə etdirsinlər ki, sülh məramlı qüvvələr burada erməni xalqının, yəni burada təhlükəsini qoruya bilmir. Azərbaycan tərəfi dediklərinə çox da inanmayın ki, onlar Qarabağdakı ermənilərə dəstək olacaqlar, onların hüquqlarını və təhlükəsini qoruyacaqlar. Görürsünüzmü, yəni hal-hazırda Şuşada dövlət tədbiri belə getdiyi anda belə erməni vətəndaşını bunlar öldürürlər. Mən sizə bir şey xatırlatmaq istəyirəm. Yəqin ki, yadınızdadır, tarixlərdə də bunu oxumusunuz və bilirsiniz ki, Alman müharibəsi zamanında, yəni ikinci dünya müharibəsi zamanında Hitler Almaniyasının SS-ləri xüsusən də üzr istəyirəm, Rusiyaları, Rusiya qüvvələri, Rusiya o xüsusi qüvvələri tərəfindən o Alman geyimlərini geyinib girdilər Ukraynada bəzi kəndlərdə o kənd əhalisini qırırdılar ki, ya Almanlar gəldilər qırdılar. Yəni eyni ssenari olduğu kimi bugün Qarabağda bu ssenari oynanılır ki, yəni ermənilər çalışırlar bütün dünyaya və öz vətəndaşlarına da inandıra bilsinlər ki, yəni görürsünüzmü ki, Azərbaycan sizin hüquqlarınızı qoruya bilmir, təhlükəsizliyi qoruya bilmir. Üstəlik də Rusiyanın hələ burada olduğu bir anda. Ona görə də bu tip xarakterli əməllə təxribatları biz bundan sonra da gözləməliyik və ayıq-sayıq olmalıyıq. Bu yaxın zamanlar Telman müəllim. Ölkələrimizdən bir nəfəri vurdular, onların qüvvələri, silahlı qüvvələri şəhid oldu bizim o əskərlərimiz. Ondan sonra yenə də təxribat xarakterli addımlar atıldı. Olan traktoristlərini özləri öz sniperlərindən vurdular. Yəni bugünkü Azərbaycanın bu baxımından baxsaq, bu Azərbaycanın bugün Qarabağdakı olan bu hal-hazır ki, mövcud olan bu vəziyyətin daha da gərginləşdirməsi marağında deyil. Nə üçün Azərbaycan vəziyyəti gərginləşdirməlidir? Azərbaycan lazım olan bütün o əməliyyatlarını həyata keçirdibdir və torpaqlarını azad, işğaldan azad edibdir. Bundan sonra
Azərbaycana bölgədə, regionda sülh lazımdır. Bunu dəfələrlə, yəni ölkə başı səviyyəsində bu məsələ artıq gündəmdə olubdur. Fikirlərini bildiribdir ki, Azərbaycanda, nəinki Azərbaycanda, ümumiyyətlə bölgədə, regionda bizə sülh lazımdır. Bundan sonra bizim daha da böyük ölkəsi işlərimiz var ki, biz bu sahə üzrə daha çox fikirləşməliyik və düşünməliyik. Yenə qeyd edirəm, burada üçüncü qüvvələr var ki, hansılar ki, marağında deyillər. Yəni, Qarabağda bugün stabillik yaransın, Qarabağın məsələsi, status məsələsinə bir daha yenə də gündəmə gətirirlər, yenə də ATƏT-MİS qrupu məsələsini gündəmə gətirirlər. Amma mən düşünürəm ki, bu məsələlərdə Azərbaycan tərəfi kifayət qədər öz lazımi mövqeyini bildiribdir. İstər ictimai təşkilatlar səviyyəsində, istər ekspert səviyyəsində, istər də media səviyyəsində. İndi bu dünənki bu hadisə ilə bağlı, incidentlə bağlı təbii ki, Azərbaycan tərəfi Ağdamdakı dislokasiya olunmuş birgə monitoringi, Türkiyə və Rusiya birgə monitoringinə bir sorğu göndərilməlidir. Çünki bu birbaşa bu hadisələrin baş verməməsi üçün birbaşa bu monitoring mərkəzi məhz ona görə yaranıbdır ki, yəni nəzarət etsinlər sülhün bərqərar olunmasına və gedişatın bütün o təhlükəsizlik məsələlərinə qədər nəzarət onların birbaşa səlahiyyətidir. Yəni onlar cavabdeh olmalıdır. Bundan bağlı sorğu göndərilməlidir Azərbaycan tərəfindən. Və bundan sonra yəni ki, gedəcək hər hansı bir təxribat xarakterli Ermənistan tərəfindən atılan addımlara biz hazır olmalıyıq. Bu sonuncu deyil. Mən düşünmürəm ki, bundan sonra bununla da bu iş bitəcəkdir. Bu davam eləyəcəkdir, davamlı olacaqdır. Və o zamana qədər ki, 10 noyabr 2000-ci ildə o üç tərəfli imzalanmış o protokollara görə, əsasına görə bütün bu məsələlər öz demokrasiya, demütasiya məsələsi, tutalım ki, Qarabağ statusu məsələsinə bir dəfə son qoyulma məsələsi, Qarabağın Azərbaycanın ərazisi olduğu bu Ermənistan tərəfindən qəbul olması məsələsini sonuna qədər bu məsələlər belə təxribat xarakterli addımlar atılacaqdır. Teyman bəy, danışacağıq biz bu haqda. Digər məlumatımız da olacaq. Ondan sonra sizinlə bir daha müzakirə eləyəcəyik. Son dəqiqə xəbəri var. İstəyərdim tamaşaçılarımızın diqqətinə çatdırım ki, Şuşa şəhəri yaxınlığında Azərbaycan və Rusiyalı hərbçilərin olduğu blokpostda qumbara atan erməni terrorçunun kimliyi artıq məlum olub və bu barədə Kalibras saytı yazır və qeyd edir ki, həmin şəxs 1975-ci il təvəllüdlü Nurayr Mirzayandı. Bəli, həmin şəxsin kimliyi bəlli olub və sosial şəbəkələrin gündəmində yer alan başqa bir məsələ də var. İstəyərdim o məsələyə dair də bizim hərbi ekspertin fikrini öyrənək. İstərdik ki, bəli, Türkiyə tərəfi, Türkiyə prezidenti bu monitoring mərkəzinin də fəaliyyət göstərən hərbçilərin mandatının bir müddətin uzadılması ilə bağlı da müzakirələri apardı və qərar artıq qəbul olundu. Buna istərdik ki, sizin fikrinizi öyrənək, Telman bəy. Təbii ki, indi bu məsələ çox balaca məsələ deyil. Yəni, Türkiyə parlamento səviyyəsində, bilim parlamento səviyyəsində bu məsələ müzakirə olunubdur. Sayın Erdoğan səviyyəsində bu məsələ həll olunan məsələdirsə, deməli bu məsələlərdə Azərbaycandan, Türkiyə bir daha Azərbaycanın yanında olduğunu göstərməli oldu. Bu çox bir xoş bir hadisədir. Təbii ki, biz də bunu sevindik bununla bağlı. Amma mən düşünürəm ki, burada artıq bir il uzatmaqla deyil, zamanı gəlib çatıbdır ki, Azərbaycan və Türkiyə onların bir dəfənlik bu məsələlərin həlli məsələsində bir dəfənlik, yəni bu missiyanın uzun müddətli həyata keçirilməsi üçün böyük bir addım atsınlar və bunu bir dəfənlik məsələsinin çözülməsinə bir iş görürsün. Mən çox istərdim ki, bu məsələlərdə Türkiyə tərəfi də bir balaca aktivlik göstərsin. Çünki hər dəfə, yəni il keçdikcə bu məsələni yenidən təzələmək, yenidən gündəmə gətirmək, buna bir dəfənlik məsələyə son qoymaq lazımdır ki, yəni Azərbaycan Türkiyə arasında strateji əməkdaşlıq haqqında müqavilə imzalanıbdır. Azərbaycan Türkiyə arasında digər sferalarda, hərbi sferalarda və digər monitoring məsələsinə belə qayıtsaq da yenə bu məsələlərlə bağlı əməkdaşlıq haqqında imzalanmış bir protokol var. Həməs o protokolun ildə təzələnməsi, yenilməsi artıq deyil. Bir dəfənlik burada dislokasiya olunmaq məsələsini gündəmə gətirməlidir. Üstəlik də biz dəfələrlə yəni təklif eləmişdik ki, bir vətəndaş kimi, bir ekspert kimi ki, yəni artıq zamanıdır ki, yəni Türkiyə dövlətinin Qarabağ, xüsusən də Qarabağ bölgəsində yeni bir bazanın yəni yaradılması, burada onun silahlı qüvvələrinin mövcudluq məsələsini gündəmə gətirsin. Hər hansı bir formatda, yəni fərq etmək bu hansı silahlı qüvvələrin hansı qoşunlarına aid olacaq. İstər hava qoşunları olsun, istərsə də quru qoşunları olsun. Bu məsələlər yəni artıq yavaş zaman-zaman gəlib çatıbdır. Bunu daimi gündəlikdə saxlamalıyıq və həmin bu monitoring mərkəzinin
fəaliyyətində bir balaca mediamızda biraz gələ maraqlı olsun. Daim orada o məsələlərdə aktivlik göstərsin. Daim onlarla əlaqə saxlasın və bölgədə baş verən Qarabağdakı baş verən bugünkü bu insidentlər ki ara sıra baş verir. Bununla bağlı yəni həmin o monitorinqə müraciət eləsinlər ki, yəni belə məsələlər əgər baş verirsə, lazımdırsa əgər gücləri buna kifayət qədər, yəni o qəbul olunmuş o layihəyə görə, o proqrama görə əgər olan işi dəqiqcə nəzarət eləməkdən ibarətdirsə, lazım gələrsə Azərbaycanın kifayət qədər gücü var və burada həmin o işğal altında, o ermənilərin əlində altında qalmış o bölgələr hal-hazırda ki, onlar yaşayırlar və qanunsuz postlar qurub orada əlləri silahlı oturub oradan güya özlərini qorumaq istəyirlər. Orada bir antiterror əməliyyatı keçirilib. Bunlar təhsilah eləməlidir. Və mən düşünürəm ki, həmin o postlarda oturanların demək bir əksəriyyəti Ermənistan vətəndaşıdır. Elə bu yaxınlarda o güya ki ruslar üçün süd borusu çəkmək üçün gələn o erməni ki özləri öz tərəfindən vuruldu, öldürüldü təxribat üçün, təxribat yaratmaq üçün. Həmin o ölən şəxs Ermənistan vətəndaşıdır. Mən başa düşə bilmirəm, Ermənistan vətəndaşı Şuşada nə gəzir? O gəlib orada hansı suyun borunu çəkə bilər rus sülh məramlısı üçün? Onun missiyası nədir? Kim onu göndərir bura? Hansı şirkət göndərir bura? Bununla bağlı ona görə də hələ də bu günə qədər bu məsələlər bağlı qalıbdır. Bu son zamanlar yəni Ermənistan Müdafiə Naziri qeyri-qanuni, qanunsuz birdən-birə peyda olub qalıb. Gəlir Qarabağa, Qarabağda iştirak edir, orada nə bilim ödüllər verir, təşəkkürnamələr verir bu oradakı o qanunsuz birləşmələrinə. Bu məsələ gündəmdə açıq qalıbdır. Bu məsələlərin son qoyulması üçün dəfənli, yəni kəskin şəkildə net şəkildə bu Ermənistanın qarşısına bu məsələlər qoyulmalıdır ki, bundan sonra hər hansı sənin bir vətəndaşın tapılarsa Azərbaycanın ərazisində qanunsuz, o dərhal neçin olacaqdır, məhv olunmalıdır və neytrallaşdırılmalıdır o. Bu məsələlər ona görə də gündəmdə mütləq olmalıdır. Teoman Bey. Təxribat atımların qarşısı alınmaq üçün yenə deyirəm, əl yumruq bir lazımdır ki, bir dəfəli Ermənistan qarşısına bu məqsədi qoymaq və tapşırıqları qoymaq ki, göndərmə yenə, vətəndaşları Qarabağa göndərmə. Əgər onlar gələrsə, onların başqa hansısa bir hadisə baş verərsə burada, Azərbaycan tərəfi buna məsuliyyət daşımır. Teoman bəy, yeni xəbərimiz var. İstəyərdim onu təqdim eləyək. Elə hadisə ilə bağlı Şuşada baş verən hadisəyə dair yeni bir məlumat yayımlanıb və Azərbaycan Baş Prokurorluğu Daxili İşlər Nazirliyi erməni terrorçunun Şuşada Azərbaycan hərbçilərinə qumbara atması ilə bağlı birgə məlumat yayıblar və qeyd olunur ki, artıq hadisə ilə bağlı cinayət işi açılıb və biz az öncə söyləmişdik ki, bir azərbaycanlı hərbçi yaralanıb, amma yeni məlumata əsasən 3 Azərbaycanlı hərbçinin yaralandığı qeyd olunur. Teylon bəy, istəyirdi bu haqda da sizdən danışaq. Ötən gün, daha doğrusu elə 2 gün ərzində Azərbaycan sosial şəbəkələrində çox danışılan narahatçılıq bildirilən bir məsələ var. Elə Rusiya telekanallarına, Rusiyanın mətbuat orqanlarına diqqət yetirsək, dünən elə Zvezda telekanalında çox maraqlı bir reportaj hazırlandı. Reportajda Rusiya sülh məramlarının həmin Qarabağ zonasında onların şərəfinə açılan abidələr, bəzi artıq həmin ərazi şəhər statusu almaqla bağlı müzakirələr gedir. Gəl, və bu məsələlər müzakirə olunur. Ekranlara gətirək, ilkin olaraq tamaşaçılarımız da izləsin. Daha sonra isə Teoman bəylə müzakirə aparacaq bu istiqamətdə. Bəli, reportajda bir sıra məsələlərə toxunulub və süjetdə bəli sülh məramlarının şərəfinə qoyulan abidənin açılış mərasimindən bu şəkildə kadrlar verilib və sülh məramların yaşadığı ərazi şəhərlə müqayisə edilir. Stadion, heykəllər olan meydan, məscid, kilsə, hətta rus adları verilən küçələr də olduğu qeyd edilir. Və müxbir jurnalist öz fikrində belə söylüyür, hətta qeyd edir ki, bütün bunlar göstərir ki, Rusiya ciddidir və burada uzun müddətli qalacaq. Və həmin kadra diqqət yetirsək, nəyə müşahidə edirik? Rus əskəri erməni uşağını qucaqlayır. Yəni, onu müdafiə edir. Onu kimdən müdafiə edir? Azərbaycanlılardan mı? Yəni, çox doğrudan da təzadlı bir abidədir və sosial şəbəkələrdə geniş bu müzakirə mövzusu oldu. İstəyərdik ki, Teoman bəyin fikirlərini də öyrənək. Biraz əvvəl çox maraqlı bir məsələyə siz toxundunuz və qeyd elədiniz ki, artıq təkcə Rusiya sülh məramları deyil, eyni zamanda beynəlxalq səviyyədə digər ölkələrin neytral sülh məramları da bu prosesə qatılmalıdır. Sizcə bu problemi həll edə biləcəkmi? Yox, biz bu sülh məramlarla bağlı dəfələrlə fikrimizi bildirmişik.
demişik ki, yəni sülh məramlar gəlir burada məskunlaşıblar, yaxşı gəliblər, bunu anladıq, başa düşdük. Yəni onların missiyasına aid olmayan çox məsələlərlə məşğul olurlar. Yəni onların üstəlik öhdəlikdə olmayan məsələlərə də bula gedib müdaxilə edirlər. Bilirsiniz, keçən səfər də qeyd elədik ki, sülh məramları erməni uşaqlarını götürüb aparıb meşədə, onlara təlimlər keçir, müdafiə təlimləri keçir. İndi bu gün də yəni şahid olduq ki, abidənin açılmağıdır. Yəni güya ki Rus sülh məramsı erməni uşağını qoruyub, bu abidələrin açılmağıdır. Rusiya kilsəsinin orada son zamanlar açılmaq məsələsi gündəmə gəldi. Hətta şəklində verdilər, bunu da gördük biz bunlar. Yəni Rusiya sülh məramlarına aid olmayan işlərlə məşğul olması dəfələrlə Azərbaycan tərəfindən bu narazılığa səbəb olubdur. Dəfələrlə qeyd eləmişik ki, yəni Rusiya sülh məramlısı hansı bir bölgələrdə olubsa, lap götürsə elə Abxaziya məsələsində və yaxud ki Cənubi Osetiya məsələsində, Dnestrani ölkələrdə olan məsələ, harada Rus sülh məramları olubsa, orada yalnız problemlər yaradıbdır bu sülh məramlılar. Yəni bunların hətta sonradan oradan çıxarılma məsələsi belə problemlərə gəlib çatıbdır. İndi burada sual yəni bu məsələni qoymaq lazımdır Rusiyanın qarşısındakı. Sənin missiyan nədir? Sənin görəcək işin nədir? Sən əgər gəlib burada məskunlaşıbsan, erməni tərəfi bu terror təşkilatlarını bu əlləri ilə, bu təxribat xarakterləri ilə atəşlər açırdı. Bu son zamanlarda bu qumbara atılmağı ilə və kəsə edə bilər ki, Azərbaycan vətəndaşı rahat gedib gələndə Şuşaya və yaxud da ki, Qarabağın digər bölgələrinə bu erməni quldurları tərəfindən digər təxribat xarakterli terror əməliyyatları keçirilməyəcəkdir. Ona görə də bu məsələlər çox olduqca bir vacib məsələdir. Çox yaxşı olardı ki, həmin o Rusiya sülh məramları elə 92-ci ildə 366-cı alayın elə onların Rusiyanın 366-cı alayının törətdiyi o Xocalı soyqırımının ölən o körpələrimizə görə bir abidə ucardardı. Orada daha yaxşı olardı. Nəinki bu erməni uşaqlarını güya ki Qarabağda bunlar qoruyurlar. Hansı kimdən qoruyurlar? Nədən qoruyurlar? Bu məsələlər çox yenə də deyirəm, çox aktual bir məsələlərdir. Düşünürəm ki Rusiyanın biz buradakı mən düşünürəm ki bunlara biz yetərincə böyük səlahiyyətlər vermiş olmuşuq bu məsələlərdə. Bu məsələlərdə mən düşünürəm ki biraz media aktiv olmalıdır. Biraz baskı eləməlidir bunların üstlərinə. Daim ora getməli reportajlar hazırlanmalıdır. Yəni təşəkkürümüzü bildiririk. Təşəkkürümüzü bildiririk. Minnətdarıq sizə.